ekran karşısında bizi izleyen değerli izleyiciler, bilirəm ki bu vaxt, bu zaman verişimizi izleyenler çoxdur. Dünən artıq, yəqin ki çoxlarında da artıq tətil başlayıb və belə bir tətil zamanında əminəm ki bugünkü verilişi tam izləyəcəksiniz. Çünki çox maraqlı qonaqlarla gəlmişik. Nazim Şiari, müğənni, dəyərlimiz, əzizimiz. Xoş gəldiniz Nazim. Xoş gününüzə gələk. Ana xanım, bugün çox belə ecazkar görsən. Çox sağ ol. Teşekkür ederim. Ve düşünürüm ki, bak, bu rəng də bu yay hava-havasını daha da gözəlləşdirəcək ve bizi seyreden insanlar en azı renklerimizden zövq alacaklar. Bəli. Növbəti qonağımız isə Rəşad Kəsəməli. Rəşad, hoş geldiniz, değerli aktyorumuz. Teşekkür ederim. Ben bugün çok ecazkar görünürsüz diye bilmeyeceğim. Çünkü o ecazkar görünmeyen günü yoktur. Öyle her gün öyle görünür. Çok teşekkür ederim. Nazim kardeşimin sözlerine katılırım tamamen düz deyir. Öz de əsli yay ablamasıdır. Çok teşekkür ederim. Çok sağ olun. Növbəti qonağımız isə indi mən Vüqar Əbdulova birinci təqdim edim. Mexan aləmdə, söz aləmdə, dəyərli sənətkarlarımızdandır. Hoş geldiniz Vüqar müəllim. Çok sağ olun. Teşekkür ederim növbəti dəvətinizə görə. Salamlayıram tamaşaçılarımızı. Ve böyle bir kollektifle burada sizin verişte olmak çok rahattı, çok güzeldi, yaxşıdır. Geçen de size söyledim ki, bir zamanlar sizinle beraber de hem de sizinle beraber tez efirlerde görürdük Sadiq Mustafayev'ı. Sadiq, hoş geldiniz verişimizi. Çok heyecanlıydı yəqin ki verişlerde. Sabahınız hayır olsun, hoş gördük, hoş gördük. O da dedi ki, mənə, Vüqar müəllim, dedi ona dəvət eləməyən dedi gəlir. Tabii ki bu bir məsələ, bir açıklamaydı. Necəsiz? Yaxşı olsun, çok sağ olun. Gününüz uğurlu olsun, mən de çok şadam dəvətə görə. Ve bizim dostlarımıza salamlıyorum. Bir meseleye toxunum, örmək tamaşıçılar. Tabii ki bu veriliş başlayan günden itibaren sizi bir defa çekmişik. Çok da hoşa gelen bir hal değildi. Xəstəxana palatasında çekmiştik. Yadınıza gelirse. İndi səhətinizle bağlı. Her şey yaxşıdır. Meyxana aləmi de səhətində necədir? Her şey yaxşıdır. Çok yaxşıdır. Her işin səhəti var axı. Bəli, her şey. Her işin səhəti var da. O, əsas odur ki, her zaman qulluğunda dayanasan. Bir de evde bilməsin. Evde bilmesinler. Neye? Meyxana deysen de. Ama ben işitimi görür sizin her birinizin duetleri varmış ha? Var. Sadıqla çok hamı duet oxuyub. Mənə de nasip olub, kismet olub Sadıqla duet oxumaq. Vüqarla da duetleri var. Ceyhunla duetleri var. Ne bileyim, özüm yaxşı biliriz. İlqar Salihlə duetleri var. Maşallah, elə duet Sadıq duet, duet Sadıq. Ve tamaşaçılar, birazdan bizim çok maraqlı qonaqlarımız var. İlk defa olarak bilirsiniz ki, siz bu iller ərzində ne kadar silsilə verilişlerimiz olub. Böyük məhəbbət şairi, xalq şairimiz Nüsrət Kəsəməliyə ait. Ve Rəşad da her zaman qonağımız olub. Yani Nüsrət Kəsəməlinin sənəti haqqında danış-danış bitməz. Ve Rəşad da özü de gözəl şeirler yazır. Ama bu dəfə, keçən evə danışmıştım vaxta, hiç bilmirdi ki o qalib olacaq. Rəşadın qardaşı oğlu Cavidan bugün qonağımızda gözəl müsabiqəsinin birincisi olub və bir xanımla bərabər qonağımızdılar. Onları birazdan təqdim edəcəm. Bu necə bir fərqlilik yaşanır ailənizdə? Açığı çoxdan katılmak istedi bu yarışlara. Çünkü ümumiyyətlə həm xarici görünüş olarak, həm ümumiyyətlə özünün meyli olarak birisi də Yankı İnsanat Universitetinin aksiyoluq fakültəsini bitirib, üstəlik magistrı da bitirdi. Və belə bir yarışa katılmak istedi. Ama neçə vaxt dedi ki, tərəddüd edirdi. Sonra təbii ki, müharibə dövrü gəldi, 44 günlük müharibə. Döyüşə getdi, qayıtdı, gəldi və yenidən özünü toparladı. Bəli, həm də eyni zamanda 3 medal alıb, yəni müharibədə, bəli, müharibə iştirakçısıdır özü. Və onu gələn sözünü toparladı və ona dedi ki, yox, bu yarışa qatıl, mütləq qatıl, sən lazımsan qatılma. Və özünə o qədər arxayın idi, o qədər inamı var idi özünə və qatıldı, birinci yeri tutdu. Zamanında gözəl müsabiqəsi olsaydı Rəşad qatılardı, var idi, amma siz qatılmamışsınız. O vaxtı bir sadəcə bu qədər ciddi alınmırdı. O vaxt belə də, yəni elə kücdə bucaqda olunan gözəlik yarışması idi. O, bu qədər... Sizin zamanınızda, hə, o sonra oldu, böyük olsaydı, bəli, layihələr oldu sonra. Olsaydı bizim təbii ki sferaya yaxındı, yəni aktyor sənəti, incə sənətin biri oldu, yəni o qatılardı. Aha. O zaman qatılar. Ümumiyyətlə, bu mövzuyla bağlı edin altı çoxlu suallarım var. Həmişə gözəllik vəsf edirlər şairlərimiz. Elə Vüqar müəllimi danışdırsan, birinci elə gözəllik vəsf edər. Vüqar müəllim, başlayaq sənin ifanızla. Başlayaq. Aha, musiqiçilərimizi salamlayırıq. Hoş gəlmişsiniz verilişimizə. Mən onları da təqdim edim elə verilişimizin əvvəlində. Qarmonda və digər rəhbəri Seyran Ağazadədir. Sazda Türk sazı və milli sazı Ağa Nemətoğludur. Sintezatorda Yaxan Əkbərov, narada Əkbər Kazımov, qoşanarda Mehman Ağayevdir. Hoş geldiniz dostlar. Və buyurun Vüqar Əbdulov.
Ben çok sevirik bu nəğməni, bilmiyorum, mahnı meyxana değildi bu artık. Bunu ne deyik mi, Qəmərim? Elə mahnıdır, çok sağ olun. Her defede sizin verilişte okuyanda bunu, sizi de dua edirlər ki, Nana xanım sağ olsun, səhər səhər baxdıq. Bir de teşekkür eləmək istəyirəm, bugün bir dostlarımız oturmuşduq. Keçen defa burada Mirələmlə, Leyla'mla bir yerdə bir ekspromt okuduk. Ona göre size çok teşekkürler, salamlar gönderdiler ki. Aha ne güzel. Ne dediler, Nana xanım həmişə böyle şey, böyle deyik, ekspromt halları sevir, həmişə de çalışır, böyle şimdi olsun. Bizdə de keçen defa çok oğullu alınmışdı, kaşeng alınmışdı. Ondan sonra neçə dənə toylar oldu elə. Ne güzel. Sağ olasın. Peki elimizdə obamızda her zaman toylar olsun. Ama belə nəğmələrin de devamını sizden gözləyirik. Çünkü bir dəstəxət var. Zövqünüz ümumiyyətlə her zaman ne yazmışsınız hit olub. Mən bir dəfə eşitmədim ki, sizin hansısa bir nəğməniz belə deyim də diqqətdən kənar qalsın. Mütləq olaraq her zaman bir gec-gec olur, amma həqiqətən də kitdi nəğmələriniz və ehtiyac var. Bu dəqiqə o tükənmişlik nəinki bizdə qardaş dövlət Türkiyədən də çox mahnılar, nəğmələr oxunu bəzi zaman. Amma görürsünüz ki, son zamanlar hit nəğmələr yoxdur. Bu bilmirəm nədən irəli gəlir bu tükənmişlik. Ya yazanlar da artıq həvəsdən düşdülər və gördülər ki, gündəmdə tamam başqa nəğmələrdir. Nəsə yenidən eyni mövzulara toxunmaq istəyirəm. Bir dənə şey istəyirəm deyim, amma dostlarım da qaçılsın bu şeyə. Biz biraz da Nana xan, biz yaradıcı yani ifaçılarıq da. Mən məsələn həvəsdən düşməyi demirəm ona, çünki təb gələndə o sərhəd tanımır. Amma biraz belə şey olur ki, məsələn bir şey ki mən oxuyuram, tutalım bağları. Bəli. Müğənnilər onu heç bir zəhmət çəkmədən, heç bir maya qoymadan, heç bir halallıq almadan belə icazəsiz götürüb oxuyurlar. Və sonra tamaşaçı da belə bir sən o tamaşaçı var ki məhz mənim ifamda istəyir, məhz Sadığın mansını öz ifasında istəyir. Nazimin, məsələn, faytonçunu kim oxuya bilər Nazimdən yaxşı? Amma gəl ki, oxuyurlar. Adam belə hallarda biraz belə şikayət kimi demirəm bunu. Əslində, oxuyanlar da bizim sənət dostlarımızdır. Dedim amma, hə, elə bir. Amma həqiqətən o adamı biraz yoxdan sağ ki, mən mahnı üçün yazdım, oxudum, aranjim alədim, sevdirdim və həmən mahnını. Və bizim toylarda bir şey də xoşuma gəlməyən şeydir ki, müğənni özü orada olmaya mahnısını qoyurlar YouTube'da. Yani canlı ansambul oturur, gözəl müğənni də ifa edir toyu məsəlçin. Falan kəsin repertuarına... Bəlkə imkanı çatmır o adama dəvət etməyə məclisinə? Başa düşdüm, onda o toyda oynamasın da o rəqsi. Necə? Yani hemen toyda o rəqsi oynamasın da yani. O, məsələn, mən başka... bilirsiniz nə görmüşəm? Olub belə sadə toy olub, bilirsən ki, Evyəsin imkanı nəyə çatır? Və çox sevilən bizim bugün gündəmdə olan star müğənnilərimizin orada diskoteka bölümündə mahnıları verilib və insanlar da böyük zövq alıblar. İmkanı çatmır onu dəvət eləməyə bilirsiniz. Onsuz da biraz bu mövzu geniş mövzudur. Sadəcə olaraq sizə bir sualım yarandı. İndi onu soruşum elə yeri gəlmişkən. Heç vaxt soruşmamışam sizə bu haqda. Son zamanlar meyxana janrında nəğmələr həddindən artıq çox-çox böyük bir yer alıb. Zamanında Vüqar Əbdulov bu mahnıları oxuya bilmirdi mi? Necə sual o şey? Meyxana janrında. Bəli, mahnılar. Mahnılar çox böyük bir... Mən bilməm bu hansı janrıdır, deyirlər meyxana janrıdır, belə deyirlər. Deyirəm, Vüqar Əbdulov zamanında bu mahnıları oxuya bilmirdi mi? Yox, yani zamanında bu qədər... Amma siz hələ də o mahnıları oxumursunuz axı? Yox, oxumuram. Onda deməli meyxana janrı deyil, yoxsa necədir? Yox, mən məsələn yenə deyirəm, mən məsələn Nizami Rəmzidən oxuyaram, tutalım, ağız səhərindən. Siz bildiniz mənə hansı mahnıları deyirəm? Yox, bu... Meyxana janrında son dönemde mahnılar var. Yox, onları mən oxuyam mənə. Bilmərsiniz, nədən? Mənim məynimə deyil də onlar, yəni məndə alınmaz o mahnılar. Alınmaz. Mən sevdirə bilmərəm o mahnıları. Yəni sizin xarakterinizə, musiqi zövqünüzə uyğun deyil? Deyil, hə. Aydındır, mən siz başa düşdüm. Deməli, indi oxuduğum mahnı Nani xanım. Sözləri Nüsrət Kəsəməlinin deyil, mən bu şairimizi çox yazılarını, şeylərini çox sevirəm və ümumiyyətlə Nüsrət Kəsəməlli poeziyasını çox sevirəm. Bəli, hamısı. Ona görə də onun yazdığı şeirlərdən olan mahnılar müəyyən dərəcədə mənim repertuarımda öz yerini alıb. Bəli. Ona görə də... Hansı mahnıdır? İkimizin yerinə. Bildim. Musiqsiz Sevinc Qasımovanın sözləri Nüsrət Kəsəməlinin. Bu sözlərin nə qədər silsilə nəğmələr yazılıb, ümumiyyətlə danışdıq bitməz. Fərqli-fərqli və sekarlar tərəfindən də. Və bu mahnının iltifatçılarını da deyim, Mirzə Babayevla Flora Kərimova. Mən buradan salamlayıram bizim böyük sənətkarımız Flora xanımı.
Ben bunu deməliyəm, bu mənim borcumdur. Və nə yaxşı ki, bu xanımla, bu şairlə bir dövrdə yaşamışıq. Bəli. Və bunu əyanı olaraq görmüşük. Bəli. Canlı olaraq bu insanla ünsiyyət qurmuşuq. Və bu günlərə nə xoş mənim alıma ki, onun yazdığı şeirdən bəstələnən mahnı mənim repertuarımda yer tutub. Bəli. Və sevə-sevə və böyük məmuniyyətlə bu mahnını istəyirəm bir daha oxuyayım. İfadan öncə Rəşada bir sualım var. Rəşad hər dəfə gələndə atası ilə bağlı maraqlı xatirələrim bölüşür. Təbii ki, bəli. Rəşaddan kim yaxşı danışa bilər bütün o xatirələri. Məsələn, silsilə nəğmələr var ki, Nüsrət Kəsəməli şeiriyyatına bəslənən. O vaxtlar da kaset var idi, indi də diskdir. Nüsrət müəllimin belə bir adəti vardı mı evdə öz sözlərinə bəslənmiş nəğmələri dinləsin? Evdə yox, maşında. Ha, maşında dinləyirdi. Çünki evdə heç onun vaxtı olmurdu onu dinləməyə. Yəni belə bir disk var, var idi ki? Var, əlbəttə ki. Aha. Əlbəttə var idi, diskləri var idi. Yəni onu mütəmadi olaraq dinləyirdi. Aha. Var idi, mütləq. Adətən də şairlər öz şeirlərini yaxşı söyləyə bilmirlər. Düzdür. Nüsrət müəllim, sevirdim onun şeirlərini kimsə söyləsin. Düzdür, o da xoşdur ki, kimsə qirayət edə bilən insan, düzgün qirayət edə bilən insan desin və o da dinləsin. O var idi. Və bir də ki, qani olmadığı mahnılar var idi, musiqilər. Yəni şeir, şeirə bir musiqi bəstələnib, oxuyurlar mı? Deyir ki, şeir, bəli, demir onu. Deyir, şeir dərddən, kədərdəndir, mənim burada şeirim ahnalədir. Bu, bəli. Budur, deyir, dəxli yoxdur axı, deyir, bu kədərə kim oynayar? Bəli. Elə şey olmaz, deyir və o etirazını bildirir elə də ki, yəni bunu ləğv edin, geçsin. Elə ki, canını alırdılar da sözlərini. Əlbəttə ki. Bizim evdə biri var idi, biri yox. Sonra ana oğru olmaq istəyirəm. Bəli, bəli, o şeir, o bəli. Mən də bizim evdə biri vardı, biri yox şeiri, bu şeir deyir artıq bir filmin elə bir ki, başlanğıcıdır. Çünki öz həyatıdır da. Bəli. Həm də ki, hər kəsin həyatından orada bir parça var. Bəli. Mütləq var. Hamımızın həyatından. Allah nəzərlərimdə tələsin, qardaş. Bəli. Bəli, mən də şahid oldum bir arada. Cabbar Musayevlə bir yerdə bir neçə illər əməkdaşlar oldu. Hətta onların uşaq adlarına təbrik mahnıları var ki, heç bunlar bu dəqiqə efirdə kitabda yoxdur. Düz deyir. Biz necə Nani xan, bədahətən Üstad müəllim elə bir ki, bir neçə dəqiqənin içində yazırdı. Tutalım kimisə qızına, oğluna. Aa, heç mən onları dinləməmişəm. Hə, yubileynə. Və Cabbar mən onu bir günə, iki günə hazırlayırdılar. Nəğmə forması. Yəni belə şeylər də yəqin ki, Rəşad düzdür, düzdür. Çox... Biz eyni zamanda Vüqarla eyni institutda oxumuşuq, eyni vaxtda. O düzdür, Vüqar məndən yuxarıda oxuyurdu. Hə, biz bir yerdə oxumuşuq. Biz artıq görün neçə ilin 30 ilin dostuyuq, yaxınıyıq. Maşallah. Maşallah. Yox, ikiniz də elə 30 il deyirsiniz, elə bilirik ki, hər zaman efirdə olublar, amma hər zaman da o ortadakı oğlanı tanımamışam. Bir də süjet olacaq, tanış olacağıq ətrafla. Sevgiden sen korkursan heybi yok. Ben severim ikimizin yerine. Bu eşk için bir gün dara çekseler, ben giderim ikimizin yerine. Minazar sensiz geçen her günü unutmuşam, yaxşı yaman fərqini. Bu sevginin dağ əridən dərdini. Mən çəkərəm ikimizi yerinə.
min azab, sensiz geçen her günü. Unutmuşam yaşı yaman her günü. Bu sevginin dağlardan derdini. Ben çekerim ikimizi yerine. Son açılan gülüm sen, süzüp kara gözlerime gülüm sen. Bu sevginin sonu eğer ölümse, sensiz geçen her günü. Unutmuşam yakşı yaman fergini. Bol sevgini dağlardan derdini. Ben çekerim ikimizin yerine. Mahnın həddini atı çox gözəl aranjman olunub. Kim edibsə? Əvəz Muradov. Nə qədər gözəl. Bizim təbii ki, o dəsti xətbilini... Ölkəmizin bir nömrəli aranjmançısı. Onlardan biri, yəni bəli, onlardan bir şəkərar çoxdur. Yəni. Mən bir şey söyləyim, həddini atı, möhtəşəm bir aranjman, həddini atı. Bir də intizar, intizar da orada. İntizar edə, dərhal tanıdım. Və bu abu havanı davam edirik, Rəşad. Müğənninin duyğusunu da demək bəli lazımdır. Bəzən müğənninin onu duyğunu verə bilmir. Bəli. O düz olmur. Üstəlik də sözlərin düzgün ifadə olunması. Bəli. Buna mütləq nəzər, yəni diqqət yetirilməlidir. Müğənnilər bir də görürsər, o mahnını oxuyurlar, düz duyğunu qoyur. Amma söz ifadəsi yanlışdır, vurğular yanlışdır. Bu böyük dərddir. Böyük, böyük, böyük. Yazılış necədsə, oxunuşu da elə oxuyurlar. Amma oxunuşla yazılış fərqlidir axı. Bəzilərdə orfoqrafiya, orfoepiya başqa-başqadır. Olmaz, olmaz. Amma elədir ki, yazılışda başqadır. Deyiliş başqadır. Deyiliş başqadır. Mənim ədəbiyyat müəlliməm var idi. Bəxtim gətirmişdi sadəcə olaraq. Elə bir müəlliməm vardı, Allah rəhmət eləsin. Həmişə deyirdi ki, dan yox, nan. O mənim yadımda qalıb. Elə böyük qüsur kimi müəlliməmiz onu təqdim eləyirdi ki, deyirdi ki, müğənnilər oxuyur. Olmamaz ona elə demək. Dan yazılır, nan deyilir. Təbii ki, bu dərsləri artıq gecdir keçmək. Cağ yox, cağ. Yəni. Aha, və sizin şey...
Bugün səhər tezdən evdə oyandım, televizorun qarşısında dayandım. Gördüm bir dənə mayor müraciət eləyirsiniz, Allah qulaq olsun görün nə deyir. O, gündəm olmağı sevməyən müəllif ifaçılardandır. Əgər belə demək mümkündürsə, bir kənarda dayanıb, şov biznesdə baş verənləri müşahidə edir. Lakin bu o demək deyil ki, Sadıq Mustafayev boş bekar dayanıb. Yox, o yazır, yaradır, yeni layihələri imza atır. Fərqi yox bu saat, neçədə oyanıram. Məndən ödülü pul nədir ki, heç nədir. Bugün xəcdədim, sabah qazanıram. Atam da var, əmim də var, Xəzərdə öz gəmim də var. Maya buraxmışam özümə, ziyalı görkəmim də var. 1982-ci ildə Bakının məşhur Sovetski məhəlləsində dünyaya gələn Sadıq, meyxanaya olduğu kimi şanson musiqisinə də meyilli olub. Və onun özünün etiraf etdiyinə görə, mahnılarının maraq və rəğbətlə dinləndiyi bu janrın məşhur ifaçılarını görmək, onlarla tanış olmaq, haqqında yalnız şirin xəyallara dalan yeniyetmə Sadıq bir müddətdən sonra həmin ifaçılarla da tanış olub, həmin o şanson ailəsinə layiqli üzv də olub. Bu azmış kimi o məşhur müğənnilər onun mahnılarını ifa etməyə başlayıb. Yaxşı cayınlar çox idi, mərdi məzarlar yox idi, sən öl elə bil ki, yuxudur bu. Yaxşı cayınlar çox idi, mərdi məzarlar yox idi, sən öl elə bil ki, yuxudur bu. Sadıqın yazdıqlarının əksəriyyəti Bakı haqqındadır. Doğma şəhərini çox sevən Sadıq, yaxın keçmişdə gördükləri ilə bugün gördüklərini uğurlu şəkildə qarşılaşdırır və izləyicisinə təqdim edir. Larını ifa edənlər arasında Bakı şansonunun tanınmış nümayəndələri əməkdar artist İlqar Sahil, Nazim Faytonçu, Hüseyin Bakılı, Ceyhun Bakinski də var. Bir neçə ay bundan əvvəl Sadıq Mustafayev tamaşası qarşısında yubiley konsert hesabatla çıxıb. Həmin konsertin əks sədası bu gün də eşidilir. Так много песен было спето для всех мам. А для своей хочу исполнить лично сам. Надеюсь, что поймут меня мои друзья, никто так не дружил, как она и я. Sadıqın ən böyük bacarığı meyxana ilə şanson musiqisini sintez etməkdir. Bu proses onun notlarında, qələmində uğurla alınır. Mütəmadi olaraq yeni mahnılar üzərində çalışan müəllif ifaçı bu yaxınlarda daha bir layihəsini tamaşaçıya təqdim edəcək. Həmin layihəni o, Nazim Faytonçu ilə bərabər hazırlayır. Sadıq Mustafayeva arzu edirik ki, təbi sönməsin, yeni yaratdıqları həmişə dəbdə olsun. Bravo! Yəni, inanın ki, bir tamaşaçı kimi mən də sizin yaradıcılığınızla indi bəlkə yaxından tanış oldum. Vaxtınız yoxdur, bir kez görürsünüz. Vaxtım yoxdur, o öz yerində, amma siz də tənbəlsiz. Nəyə görə? Bilirsiniz, siz evdə gözəl işlər yarada bilərsiniz, amma onun bir yerdə təqdimatı... Hə, bugün başı, belə deyək də, bir çox verilişləri nəyə qarışıb, o bambaşqa bir mövzudur, indi onu mən deyə bilmərəm. Amma siz bir dəfə də demədiniz ki, mən efirə dəvət edəyin, düzdürmü? Siz mənə heç vaxt söyləməmişsiniz bunu, demirəm, bunu etməyə ehtiyac var. Amma inanın ki, biraz desin, kohut bəkəm səslənəcək. Mən yəni, bugün uşaqlar hamımız, bütün əmkarlar bilər ki, mən şəxsən özüm dedim ki, harada yəni, bir zamanlar bir fəaliyyət göstərirdi, nədən efirlərdə yoxdur. Siz niyə bu qədər fasilə verdiniz ki? Fasilə verməniz, səsində işləriniz var. Efirə çıxırsınız mı? Gəlin belə başlayaq sualı. Çox az. Nədən? Marağım yoxdur. Efirə çıxmağa? Bəli. Amma zamanda da az çıxmışsınız efirərə.
Zaman cavan idi, o yaşlı. Onda da az çıxmasız. Yəni demək istəyirəm heç bir biz ilk dəfədirmi sizinlə verişdik? Bəli. Görürsünüzmü? Çünki mən yadıma gəlir, o da ki bir iki dəfə sizi dəvət edilən verilişlərdə kimsə kiməsə demişdi ki, o Sadıqı efirə dəvət eləyin. Çünki siz özünüzün belə bir marağınız olmayıb. Bunu hiss eləmişəm mən. Çünki gördüyünüz işlər kifayət qədər gözəldir. Çox sağ olun. Zövqlər müxtəlif də, hə? Əziz qonaqlar. Yəni, mən düşünürəm ki, belə musiqini, belə təqdimatı bəyənən o qədər insanlar var. Siz ailədən biraz bizə danışardınız. Valideynləriniz, məsələn, gələcəkdə sizi nə görmək istəyirdilər və sizə olan bax, bu şeiriyyat, bu istedad, əslində bu böyük bir istedaddır. Bəli, uşaqlıqdan marağım var idi mənim, amma düzdür. İstəmə məsələlərdə indi belə alındı, bəli. Uşaqlıqdan yazırdım, pozurdum və istədiyimə mal oldu. Yəni, valideynləriniz hansı peşənin nümayəndələrdilər? Salamlayırıq buradan. Çox sağ olun. Yo, mən özüm ingilis dili tərcüməçisiyəm. İngilis dili tərcüməçisiniz? Diplomatiyanı qutarmışam. Ay, maşallah olsun. Çox sağ olun. Yəni, ingiliscə təmiz təbii ki danışırsınız. Gelirəm. Vüqar müəllim. Yani biraz öz haqqında danışmır çox. Mən olarsa mən biraz kömək edeyim bir əlbəttə, dost kimi. Yani bilirsiniz, çox təəssüf elədim ki... Sadığın deməli, ilk addımları, yəni bizim tanış olan vaxtımız, hələ təsadüf edir görünəkçilərə. O vaxtı Təksəbirdə bu komanda yığışmışdılar. Orada yumaristlər indi bugün tanıdığımız... Məncə Təksəbirdə də çox uzun müddət iştirak eləmir. Çünki Təksəbirin... Bir müddət iştirak eləyib. Doğrudan? Yani. Bir müddət iştirak eləyib və orada... Deyim ki, Fərdaydı, Elməddindir ən çox, bir də Sadıqdır. Meyxanaya böyük həvəsləri var idi, yığışırdılar. Mənim də deyək ki, təzə vaxtlarım idi, o xoş gəlmirsən, ey dost təzə çıxmışdı. Sevə-sevə qulaq, biz o vaxtdan dostlaşdıq, həm Fərdanla, Elməddindir, həm də Sadıqla. Mən gördüm ki, Rusca gözəl yəni, bilir, İngiliscə gözəl bilir deyə. Birbaşa da Bakılı olduğuna görə o şehir meyxana eşki var və ondan məharətlə istifadə edirdi. Mən də həmişə dedim ki, Sadıq, sən əslində bunu götür, ha, bu sənə üçün yaxşıdır. Yəni, meyxanada rusca sözlər var. Bəli. Əlbəttə ki, yerində istifadə olmalı. Jargona yaxın Bəli. Sözlər, yəni meyxananın öz dilinə yaxın sözlər. Bəli. Ondan istifadə eləyəni. Rəq, gözəl rəqs bazarır. Yəni, maşallah. Hə, demək olar ki, peşəkar aktyordur. Vaxtında bir neçə Aparıcılığı da var. Hə, mən onu deyəcəm. Bir neçə layihəyə özü rəhbərlik edir. Mən bildim artıq. Bilirsiniz, bir dövr vardı. Bizim, indi siz məndən də əvvəl gəlmişsiniz. Bu yaxşı cəhətdir. İndi pislərin deyil. Pislər nədir? Təmbəldir. Hə, düz, təmbəllikdən mi irəli gəlir? Mən dedim də, çünki özü də yəni, insan gördüyü işi təqdim etmək üçün bir çaba göstərər, bir şey edər yəni. Biraz kompleksi var ki, məsəl üçün, mən bir layihə olsa, mən məmnuniyyətlə gəlmə, xama deyərəm. Rəşada deyərəm ki, Rəşad, belə bir iş var, onu eləmək lazım. O biraz elə şeylərin təmbəlliyi də olmaz birdən, gec olar, düzəlməz, çox çəkər. Və biz belə təmbəlləri efirə dəvət etmək qaydalarını bilirik. Yəni, dəfələrlə elə olub ki, sənət aləminə gözəl sənətkardır, sənətçi də evdə otururdu uzun illərdir. Biz onları o qədər dəvət elədik. Bilirsiniz, hər kəs efir, kamera bunu sevmir. Bəli. Bu normal bir hadisədir. Görünür ki, Sadıq da həmin o insanlardandır ki, kameraların önündə ola bilər ki, çəkinir. Və məhz bu səbəb olub ki, onun bu uzun illər ərzində. Hə, Sadıq, bəlkə mən sizin yerinizə danışıram. Danışın. Düz mü söylüyorum? Sadıq'ı gerek gizli kameranın seçersen. Hürmet tamaşaçılar, ben inanın böyle başa düşmedim bu kadar işler görəsən və neden danışılmıyor bu haqda. İnsanlar var ki, bu kadar belə deyikdə istedadı var. Bir de görürsən ki, bəh-bəhlə özünü tərifləyir. Yanındakılar da o, istedadsızlar da qoşulur ona. Başlayırlar bir-birlərini tərifləməyə. Mənəm əlli dənə qurorda
öz aramızdır heyftir. Bağ yeri şərəqə yedmək istəmirsən geri. Öz aramızdır heyftir. Bağ yeri şərəqə yedmək istəmirsən geri. Saat onun yarısı dənizə çatarsan. Nənə qazet başında durub qışqırır. Abala uzağa üzümə gindən baxarsan. Sıxdan bayra çıxıb tir-tir əsirsən. Qarpız doğrayırsan, çörək kesirsən. Sağlaşıb çıxıb gedmək istəsən. Buraxmayırlar elə dil əsirsən. Bax, bana görə də başqa cürüdür bağ yeri. Şəhərə qeydmək istəmirsən geri. Ona görə də başqa cürüdür bağ yeri. Şəhərə qeydmək istəmirsən geri. Təşəkkür edirik, maraqlıydı. Hörmət tamaşaçılar, Vüqar Əbdülovla təzədən Sadıq sizi dəvət edirik səhnəyə. Biz bura artıq sizi eşidək bir bugün. Bəli. Saçım başım ağardı, ay qərdəş. Cavan vaxtı gül kimi oğlandım. Sən də çatırsan mənə day qərdəş. Bir zaman şəkil kimi oğlandım. Sən də çatırsan mənə day qərdəş. Bir zaman şəkil kimi oğlandım. Öldüm ikindən İraq subay vaxtı. Dünyanın hər yerini gəzirdim sən. Yadımdadır dənizdə yay vaxtı. Buradan Artyomacan üzüldün sən. Yadımdadır dənizdə yay vaxtı. Bulvardan artıyoma üzüldün sən. Sənə elə gəlmir ki qocaldıq biz. Həyatın hər ləzzətin aldıq biz. Maraqlı günlərimiz olub sənlə. Gör neçə illər yola saldıq biz. Sənə elə gəlmir ki qocaldıq biz. Həyatın hər ləzzətin aldıq biz. Maraqlı günlərimiz olub sənlə. Gör neçə illər yola saldıq biz. Mən də böyü oxuyur institutda. Bir də əskərliyə getdi. Gəncliyimiz nağıldı qaqbutda. Dünən başlamışdı, bugün bitdi. Gəncliyimiz nağıldı qaqbutda. Dünən başlamışdı, bugün bitdi. Məndə biri qız
biri oğlandı. Oğlan evlenibdi, nəvəm var. Kız da yaxınlarda nişanlandı. Bunun mənə çatmağına hələm var. Kız bu yaxınlarda nişanlandı. Sən mənə çatmaq bu hələm var. Sənə elə gəlmir ki, qocaldıq biz. Həyatın hər ləzzətin aldıq biz. Maraqlı günlərimiz olub sənlə. Gör neçə illər yola saldıq biz. Sənə elə gəlmir ki, qocaldıq biz. Həyatın hər ləzzətin aldıq biz. Maraqlı günlərimiz olub sənlə. Gör neçə illər yola saldıq biz. Yadıma düşdü tələbəli illərimiz. Görəsən arda dur o uşaqlar. İndi də var evdə şəkillərimiz. Zəngləşərdi yarada qabaqlar. İndi də var evdə şəkillərimiz. Zəngləşərdi yarada qabaqlar. O gün köhnə məhləyə dəymişdim. Heç kimi görmədim köhnələrdən. Mən axı həmən məhlədə böyümüşdüm. Hayf bizim köhnə məhlələrdə. Mən axı həmən məhlədə böyümüşdüm. Hayf bizim köhnə məhlələrdə. Sənə elə gəlmir ki, qocaldıq biz. Həyatın hər ləzzəsini aldıq biz. Maraqlı günlərimiz olub sənə. Gör neçə illər yola saldıq biz. Sənə elə gəlmir ki, qocaldıq biz. Maraqlı aldıq biz. Maraqlı günlərimiz olub sənə. Gör neçə illər yola saldıq biz. Gör neçə illər yola saldıq biz. Gör neçə illər yola saldıq biz. İlk dəfə də dinləyirdim, çox maraqlı oldu. Bir də o ailəniz haqqında verdiyiniz məlumatlar düz idi. Bak, görsən, yox. Yox. Ama maraqlı idi, təbii ki, sujet xəttinə uyğun olaraq. Çox maraqlı idi. İdeyası Sadıqın idi, elə bayaqçı sözümə gətirəm ki, Sadıq bir də qızım bir şey tapdı. Əbdülov, gəl bağa, Nazım, yığışdıq falan, 5 man. Hə, deyirəm ki, bəlkə bunu... Yo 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 belə geyinib belə elə bir dəfəyə. Belə bir ekspromptu çox xoşlayır. Hansı ki bunu biz oxuyanda heç bir hazırlıq yox idi. Hətta hava da hətta biraz bəxtimiz çox küləy idi dəniz qırağında. Mikrofon götürmürdü şey. Biz bircə gitar ilə heç bir aranjmansız elə bir süfrəni qoyduq, düzəltdik tekamızı özümüz. Yəni ideya da, sözlər də demək olar ki Sadığın çox gözəldir. Çox sağ ol. Elə biz burada oturub söhbət edirik, deyirik ki, elə bir ki, deyir o köhnə kişilər söhbət edirik, sadəcə qafiyəli söhbət edirik, elə şirin gəlir. İndi mən də deyəcəkdim ki, sizin sözünüzə qüvvət, mən də belə dəyişməni sevirəm. Yəni, bilirsiniz, hər şey tamam bambaşqa təqdim olmaq. Bilmirəm, bəlkə biz... Belə gördük hər şeyi, belə başladı biz, mən belə musiqilər dinləyirdik həmişə, bilmirəm. Həm də deyim ki, sən Ali xanım, bu dəyişmədə, belə deyim də, Vüqarın ümumiyyətlə dəyişmələrində sağım, ədəb ərkan da var. Bunu da, yəni, indiki, məsəl üçün... Dəsixət odur. İndiki, məsəl üçün, meyxana sənətkarlarımızdan, məsəl üçün, hamısına şamil eləmirəm. Bəziləri var ki, görürsünüz, əndazədən çıxır, amma şükürlər olsun ki, məsəl üçün, Vüqar da, Sadıq da, bunlar məktəb görüblər, ona görə bunların deyimində də ədəb ərkan var. Bilirsiniz, biz KVN zamanı böyüyən nəsil olmuşuq da. Sadıq özü KVN-də doğumluq. Yəni, onu demək istəyirəm ki,
tamam bambaşka bir ab-hava yaşanırdı, tamam bambaşka bir zövk formalaşırdı. Hı-hı. Bu bir verilişin mövzusudur, bir dəfə danışarıq bu haqda. İndi mən saat sujetim var, sonra da Azərbaycanın gözəl müsabiqəsinin qalibləri qonağımızda onları dəvət edəcək. Baxaq sujetinizə. Sadıq, sən tək deyir sana. Bir akşam taksiden düşüp yağışa bilmedik haraya hayana gider. O dəvət aldığı toy ziyafətlərində, tədbirlərdə oxuduğu mahnıları televiziyada demək olar ki, ifa etmir. Çünki efir mahnılarının el şənliklərində oxunanlardan fərqli olmasının tərəfdarıdır. Canım gözüm, xəncər sözüm, yaraladın, bildirdi məni. Söz yarası, yaman olur. Lakin Nazim Faytoncudan televiziya verilişlərində ifa etdiyi mahnıları getdiyi ziyafətlərdə oxumasını dəfələrlə xahiş etdilər. Çünki onun mahnılarında saf sevgi, sadiq dostluq, gözəl Bakı havasının ətri gəlir. Şeirimsən, mahnımsan, sözümsənə Bakı, mənim uzaq görən gözümsənə Bakı. O, tez-tez xarici səfərlərə dəvət alan müğənnilərdəndir. Məhz dəvət alan müğənnilərdən. Çox yaxın keçmişdə Nazim okeanın o tayına səfər etmişdi, Novruz bayramı ərəfəsində. Artıq çoxu bilir ki, müğənni Kaliforniya, Texas, New York ştatlarının, San Francisco, San Jose, San Diego, Houston, Brooklyn, Manhattan şəhərində konsert proqramı ilə çıxış edib. Bu konsertlərin Amerika Birləşmiş Ştatlarındakı diasporumuz tərəfindən təşkil edildiyi də məlumdur. Lakin çox adam bilir ki, Nazimi ora kesilən sorğu sonrası dəvət ediblər. Yəni, həmin ştatlarda yaşayan həmin yerlilərimizdən soruşublar ki, kimi dəvət edək? Onlar da bir neçə müğənni arasında Nazim Faytonçunun da adını çəkib. Nazimin ifasını hələ də unutmayan, onun yaradıcılığını davamlı izləyən tamaşası dünyanın o biri ucunda da mövcuddur. Səni gözlər. Əgər sən xoşbəxt olsan, bil ki, xoşbəxtəm məndən. Onu da deyək ki, bu payız müğənninin Amerika Birləşmiş Ştatlarına yeni səfəri gözlənilir. Amerikadakı diasporumuzun Azərbaycanın böyük zəfəri və Ulu Öndər Heydər Əliyevin 100 illiyi şərəfinə keçirəcəyi konsert tədbirlərində Nazimin iştirakı da olacaq. Bakıda da müğənni boş dayanmır. Bu yaxınlarda o, meyxana ustası Vüqar Əbdülov, müğənni Hüseyin Bakılı və meyxanaçı müğənni Sadıq Mustafayevlə yeni layihədə iştirak edib. Onların ifası, mahnının mövzusu böyük rezonansa səbəb olub. Nazim deyir ki, sentyabr ayına qədər daha bir yeni layihəsini tamaşaçılara təqdim edəcək. Bu haqda özü danışsa yaxşıdır. Uğurlar Nazim Faytonçu. Hamı zamanı günahkar sayır, atır hər şeyi zamanın boynuna. Hər müğənni özünü sənətkar sayır, biz də düşmüşük bunların oyununa. Biz də düşmüşük bunların oyununa. Belə, maraqlıydı. Mənim üçün də maraqlıydı. Orxan, təşəkkür edirəm sənə bu sujetə görə. Təbii ki, İkram Əliyev də redaktorumuza. Görüntülər verilişlərimizdən idi. Ona görə bilirəm, hə, nostalji aynanə. 13-14 il bundan öncə. Mənə də cavanlıq. Maşallah, bugün də yaxşısınız. O veriliş indi gözümün qabağına gəldi. Bəli, bəli, bəli. Orada ay ağladırdım bizləri. Amma hər şey belə deyək də təbii idi. Bu gözəl idi. Demək, sizin indi Sadıqla duetinizi işləyəcək. Gəlin, zəhmət olmasa. Necə yaşayırsan, necə dincəlirsən. Gündə evə sərə yaxın gəlirsən. Ağac şəhəri deyil.
Teşekkür ederim. Çok sağ olun. Bunu da ilk defa eşitirdim. Sponsorumuz hakkında danışmak istedim. Hürmetli tamaşaçılar, Reproduktiv Sağlamlık Merkezi ve uzman doktor Önder Tulumbacı. Sonsuzluğundan eziyet çeken ve uzun illər övlad sahibi olmak isteyenler Önder Tulumbacı müraciət eləsinler. Peşekar ve 25 ilə yaxındır ki, Azərbaycanda fəaliyyət göstərən savadlı bir həkimlə danışıram. Dəfələrlə bunun şahidi olduq ki, başqa yerlərdə müalicə alıb faydasını görməyənlər Öndər Tulumbacının xüsusi müalicələrindən sonra valideyn oldular. İnşallah Allah Taala'nın köməyi ilə də siz də övlad sahibi olarsın, sən ana olacaqsan. Bu Reproduktiv Sağlamlıq Mərkəzinin şüarıdır. Hətta belə bir hadisələr də oldu ki, uzun illər başqa yerlərdə müalicə alanlar Öndər bəyin yanında kiçik bir belə deyək də müalicədən sonra övlad sahibi oldular. Yəni əgər Öndər bəyin qəbulunda olmamısınızsa mütləq müraciət edin. Deyimə görə isə mən təşəkkür bildirəm Las Vegas'a. Təşəkkürlər, çox sağ olun. Hörmətli tamaşaçılar, elan elədiyim kimi Milli Gözəllik Müsabiqəsi 2023-ün qalibləri qonaqlarımızdır. Amma öncə gəlin süjetə baxaq, süjetdən sonra onları dəvət edəcəyik. XIX əsrdə yaranan gözəllik müsabiqələri yalnız 100 ildən sonra 20-ci əsrdə müntəzəm şəkildə keçirilməyə başladı. Artıq xeyli vaxtdır ki, Azərbaycan həm beynəlxalq müsabiqələrə iştirakçı göndərir, həm də ölkəmizdə belə yarışlar keçirilir. Belə müsabiqələrdən biri də Bakıda təşkil edilib. May ayının 28-i şəhərin gözəl ziyafət məkanlarından birində müstəqillik gününə həsr edilmiş Miss and Mr. Azərbaycan 2023 Milli Gözəllik Müsabiqəsinin final mərhələsi keçirilib. Onu da qeyd edək ki, bu müsabiqə 1996-cı ildən bu yana hər il yaraşığına, zəkasına güvənən gəncləri bir araya gətirir. ildən müsabiqədə kişilər də iştirak edir. Müsabiqənin təşkilatçısı və təsisçisi yazıcı publisist Qızıl Qələm və Azərbaycan Bayrağı mükafatları laureatı Anelya Orduxanovadır. Müsabiqənin nəzdində Peşəkar Model Məktəbi də fəaliyyət göstərir. Dərslərdə peşəkar təlimçilər tərəfindən xoreoqrafiya, səhnə mədəniyyəti və modellik sənətin əsasları öyrədilir. Bir də müxtəlif sahələrdə tanınan şəxslərdir. Onlar iştirakçıları qamət, xarici görünüş, təqdimat, yeriş, səhnə mədəniyyəti, zövq və bir sıra digər meyarlara görə qiymətləndirir. Ötən ilin qalibləri arasında Nərminə Zərbəliyeva, Gülsara Rızayeva, Natella Kərimova, Validə Abbasova, Aysil Manafova, Şakir Əhmədzadə, Nərminə Hacıyeva, Banu Şüçayi, Cavidan Qurbanova, Natali Sakalevskaya kimi gənclərin adını çəkmək olar. Final gecəsinin açılışı Mr. Azərbaycan müsabiqəsinin iştirakçıları tərəfindən dəfilə ilə baş tutub. Bundan sonra həm qızlar, həm də oğlanlar münsiflər qarşısında 3 turda çıxış edib. Bu mərhələlər sport kasual, cocktail dress və black tie adlanırdı.
Müsabiqənin qalibləri Mr. Azərbaycan 2023 titulunun sahibi Cavidan Kəsəməlli, Miss Azərbaycan haqqında mülahizə və duyğuları fərqli olur. Adətən gözəlliyə nisbi məfhum kimi də baxırlar. Lakin bir məqam var ki, gözəllik dünyanın xilas edici qüvvələrindən biridir. Ümid edirik ki, Miss and Mr. Azərbaycan 2023 Milli Gözəllik Müsabiqəsinin iştirakçılarının bundan sonraki həyatı da gözəlliklərlə əhatə olunacaq və onlar müxtəlif sahələrdə ölkəmizə gözəl xidmət edəcəklər. Təbii ki, xoş gəldiniz verilişimizə. Cavidan Kəsəməli və Kamili Yusif. Sizin tamaşaçılarınızı salamlayıram. Salamlayıram hərkəsi. Həmçinin qonaqları da salamlayıram. Bu müsabiqə mənim üçün həqiqətən böyük bir uğur oldu. Çox gözəl və Kamili də istəyərdim ki, özürə sözlərini söyləsin. Здравствуйте. Меня зовут Камили. Aha. Bir məsələyə toxunum, hörmətli tamaşaçılar. Kamelia xanım, demək, atası Mərakeşdəndir. Anası isə Rusdur və biraz çətinlik çəkir təbii ki dilimizdə danışmaq. Necə qatılıblar yarışmaya, necə müsabiqə baş tutdu? Bu haqda daha ətraflı danışacağıq. Buyurun, xoş gəldiniz bir daha. Bu müsabiqə haqqında biraz məlumat verin bizə. Kimlər tərəfindən həyata keçirildi? Qəbul olmaq üçün ümumiyyətlə bu müsabiqəyə hansı keyfiyyətlərə sahib olmaq lazımdır? Buradan başlayaq. Mən düşünürəm ki, birinci növbədə təbii ki özgüvən hər şeydə olduğu kimi istər sənətdə, istər podiumda çox önəmlidir. Və ondan əlavə səhnə mədəniyyəti və səhnədə özü təsdiq eləmə deyilən bir şey var. Hər şey yaraşıq deyil. İstər bu aktorluqda belə olsun, istər modeli sayəsində belə olsun. Mən elə gəlir ki, özünü təqdim eləməyi hər bir insan bacara bilməz. Mən indi istərdim, təbii ki, Kamelia xanımı da tanıyaq. İlk dəfədirmi bu yarışa qatılıb? Azərbaycanda neçə müddətdir Azərbaycandadır? Bütün bunlar haqqında mən düşünürəm ki, özü danışsa yaxşı. Salam. Раньше у меня не было такого опыта. Я никогда не участвовала в подобных конкурсах, но почему-то мне захотелось. Мне захотелось быть хоть какой-то, но частью Азербайджана, быть как-то ближе к азербайджанскому народу. В дальнейшем я думаю, что буду продолжать эту деятельность, не знаю, может, снимусь в кино у вас в Азербайджане, может, еще что-то. Demək, daha öncə heç bir müsabiqə qatılmayıb, ilk qatıldığı müsabiqə Azərbaycandan olub və ümid edir ki, inşallah gələcəkdə hər hansısa bir filmdə də çəkilər və rol olalar. Niyə də olmasın, Cavidanla bərabər, mən bilirəm ki, çox gözəl dostluqlarınız da var, hiss elədim onu. Xanım, bizi kim o ki, xatırladı. Görüş filmində Özbəkistandan Pamuk Çıxız gəlir, la-la-la-la. Aha, bəl-bəl. Özbək aktrisası idi, o. Görüş filmində var, gəlir. Bəli. Çam. Hər yanda ələvan güllər açdır. Bəli. Hörmətli tamaşaçılar, indi istərdim ki, belə deyək də, Rəşad. Bəli. Evdə necə qarşıladılar bu xəbəri? Ananı burdan salamlayıram. Açığı belə deyim də, inam var idi. İnam var idi, amma bir də ki, var inamın təsdiqlənməsi. Biz inamın təsdiqlənməsinə doğru gedirdik və o təsdiqləndi, özü təsdiqlədi, özünü təqdim etməyi bacardı yüksək səviyyədə və təbii ki, böyük sevinclə qarşılandı. Mən özüm yarışmada idim, dəstəkləyirdim və
adını işləyəndə bir qalib kimi çox böyük bir sevinç hissi keçirdim. Hı-hı. Bu təbii bir haldır. Aktyorluqda təhsil almışam, drama aktyorluğu üzrə İncəsənət Universitetindən bakalavr magistr. İndi müsliklər heyətində belə deyim də sizə də həm modeli sayəsi, gözəllik müsabiqələrində əvvəl iştirak eləmiş və müəyyən təcrübəsi olan insanlar olub, həmçinin incəsənət sahəsində olan insanlar olub, amma tam obyektiv şəkildə keçirilib. Filmə çəkilməklə bağlı arzularını söylədin. Nə kimi addımlar görülür? Gəl keçək bu mövzuya. Mənim indi müəyyən qədər təcrübəm var, çünki Aha. bir neçə bədii filmdə və serialda oynamışam, təbii ki, Azərbaycan daxilində və bir çox reklam siması olmuşam fərqli firmaların. Hal-hazırda fəaliyyətimi bu üzrə davam elətdirirəm. Mən yenə də deyirəm, bu modellik sahəsində peşəkar olmaq kimi bir niyyətim yoxdur. Aha. Bu müsabiqə konkret olaraq gözəllik müsabiqəsidir və belə deyim, özümü bir təsdiq etmə niyyəti ilə qatıldım və birinci oldum. Amma mənim əsas sənətim, yəni deyirəm, aktyor sənətidir və düşünürəm ki, müəyyən bir yardımı olacaq bu müsabiqənin mənim həmçinin aktyor kimi də tanınmağımda, özümü təsdiq eləməyimdə. Çünki bunun təhsilini də almışam, müəyyən qədər təcrübəm var və başqa müsabiqələrim də qalib olmuşam. Bu istiqamətdə işlər görülürmü? Yəni, başqa ölkələrdə öz təqdimatını da eləmişsənmi, production-larla danışmışsan mı? Yox, o dərəcədə yəqin qismət olmayıb. Amma mənə gəlir ki, sən artıq elə bir fikrim varsa, hə, Rişad, bilirsiniz də onu production-larla anlaşmaq lazımdır. Mütləq. Türkiyədə hər bir filmin öz komandası var və indidən sən ora öz təqdimatını eləsən, sənə uyğun rol olanda səni dəvət eləyəcəklər. Və çox gəncsən, uğurlar olsun, əminəm ki, sənə elə gələcəkdə, inşallah, bəli, inşallah, çəkildiyin o gözəl filmlərdə görə baş qəhrəman olub, gözəl reyting verən filmlərə görə də dəvət edəcəyik. Sponsorumuz haqqında danışmaq istəyirəm, hörmətli tamaşaçılar. Reproduktiv sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı. Sonsuzluqdan əziyyət çəkən və uzun illər övlad sahibi olmaq istəyənlər Öndər Tulumbacıya müraciət eləsinlər. Peşəkar və 25 ilə yaxındır ki, Azərbaycanda fəaliyyət göstərən savadlı bir həkimdən danışıram. Dəfələrlə bunun şahidi olduq ki, başqa yerlərdə müalicə alıb faydasını görməyənlər Öndər Tulumbacının xüsusi müalicələrindən sonra valideyn oldular. İnşallah Allah Taalanın köməyi ilə də siz də övlad sahibi olarsınız, sən ana olacaqsan. Bu reproduktiv sağlamlıq mərkəzinin şüarıdır. Hətta belə bir hadisələrdə oldu ki, uzun illər başqa yerlərdə müalicə alanlar Öndər bəyin yanında kiçik bir belə deyək də müalicədən sonra övlad sahibi oldular. Yəni əgər Öndər bəyin qəbulunda olmamısınızsa mütləq müraciət edin. Hörmətli tamaşaçılar, davam edirik və belə bir fürsət ələ düşmüşkən Nüsət Kəsəməlinin mən bilirəm ki, Rəşadın ifasında çoxlu şeirlər eşitmiş, Nüsət Məlimi şeirlərini də söyləyib. Amma bugün artıq Nüsət Kəsəməlinin nəvəsi şeir söyləyəcək babasının şeirini. Cavidan Kəsəməlli, Cavidan, sənin ifanda bu ilkdir və mənim üçün də çox maraqlıdır, tamaşaçılar üçün də buyur resim. Nələr nələr yada düşdü, xatirələr oda düşdü. O günlərdən qəlbimizə qorxulu bir səda düşdü. Görməyəydim kəşki səni. Bahar gəldi qış evinə, o köçəri quş evinə. O vaxt naşı bənna kimi yaddaşımın daş evinə. Hörməyəydim kəşki səni. Külə dönmüş bir ocaqsan, bəlkə belə qalacaqsan. Onda uşaq deyildim ki, bilirdim ki, solacaqsan. Dərməyəydim kəşki səni. Hicran gəldi sinə-sinə. Hicran gəldi sinə-sinə. İllər ötdü sənə-sənə. Bir güldanda saxlayaydım öz əlimlə özgəsinə. Verməyəydim kəşki səni. Təşəkkür edirik Cavidan, çox sağ ol. Sənə uğurlar arzu edirik, Kamelyada uğurlar arzu edirik. Bilirəm ki, Azərbaycanımızda gözəl işlər, gənclərə ayrılan gözəl işlər var. Siz də o işlərin siması olarsınızsa nə gözəl. Bir daha təbrik edirəm sizi. Buyurun, hörmətli tamaşaçılar. Sonda isə verişimiz artıq ikinlaşır. Vüqar Əbdulov, hər zaman gözəl işlər bilirəm ki, layihələrin rəhbərisiz. Sadıq, mən dəvət elədim bugün, amma Sadıq, sən bugündən başladın yaradıcılığı və sən təbrik edirəm bir daha. Çünki növbəti verilişimiz bu yaxınlarda olacaq. İnşallah. Bilmə, bu sizin üçün xoş xəbərdir. İnşallah. Belə deyək, üzücü bir hə? Yox, belə istidatlı insanlar efirdə olmalıdırlar və əminəm ki, mexana aləmində belə şanson musiqi sevərlər, həddindən artıq Sadığın musiqilərini də sevirlər. İnşallah Sadıq növbəti verilişdə görüşəcək və Nazim, sizi də dəvət edirik səhniyə. Üçünüzün ifasında bir maraqlı mahnı olacaq. Rəşad Kəsəməli özlərin təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm, sizə çox sağ olun. Cavidan, çox sağ ol. Kameliyyədə təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar. Qaldı, gəldik, çıxdı.
hamı yığışdı, hər Bakı haqqında nəsə danışdı. Bizə Bakının hər tərəfi tanışdı, bizə Bakının hər tərəfi tanışdı. O tin sənindir, bu tin də mənim, tinlər bizimdir, biz də tinlədik. O tin sənindir, vay vay, bu tin də mənim, tinlər bizimdir, biz də tinlədik. Tinlər olmasa biz də yormarıq, onsuz yaşayıb belə yaşada olmarıq. Tinlər olmasa biz də olmarıq, onsuz yaşayıb belə yaşada olmarıq. Nana xanım veriliş edir idarə, vaxtaşır dəvət verir bu qarə. Siz də bugün bizimlə xoş gəlmişsiz, amma özünə çəkmisən kənara. Bəri gəl, bəri gəl, bəri gəl, canımı çox diyanəsi, bəri gəl. Bəri gəl, bəri gəl, bəri gəl, canımı cananəsi, bəri gəl. Gərək bu qarı ıştıraf eləyim, şeir mahnı yazım, inkişaf eləyim. Nanə xanım onlar etiraf eləyim, vuruldu gözüm o qara gözlərinə, aldandım inan o şirin sözlərinə. Çoxdan da bilir gözlərim canlar alır, qalxdım aram gecəmə gündüzümə. Harda sən səadət, üzür məni həsrət, ürəyim dolu məhəbbət, məhəbbət, məhəbbət. Ya nəsib, ya qismət. Var olsun neçə gözəl duyğular var, hər ürəkdəki yaxşı arzular var. Nazım müəllimin repertuarında Bakı haqqında çox mahnılar var. Bakı haqqında çoxlu mahnılar. Bakı gözəl şəhər, mehriban diyar, sinəndə boyatdım oldum bəxtiyar. Sən deyib eşkimi yadigara bak. Sən mənim zöhrətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Gözəl Bakım, ana yurdum. Sadıq düşün bu qar tamaşa elə, çıxışımı da məninə əla elə. Qonağımızsın rusca ifa elə, qonağımızsın rusca ifa elə. Bədəmi yüşləmi qorədi, znayı qtaşırə. Девушки красивые, сладкие как мед. Здесь крутые рестораны, здесь столичные гурманы. Ночи напролет гуляют, весело живут. Здесь крутые рестораны, где набитые карманы. Ночи напролет гуляют, весело живут. А в Чамбаку дом родной, мы живем одной семьей. И один лишь верность всем храним. И огнем горишь в ночи, и мы верим от души, что любовь в сердцах ты сохранишь. А о тарафта бир гёзеллик алеми, бүгін гонакларын гёзелдир жеми. Сен бүгін Рашада эми дейлсен, мен дүсрес мәліме диярдым эми. Біз мехрибан айлей, біз мехрибан айлей, кәрі достлар дейек күлер. Mehriban aileyik, biz mehriban aileyik, gel dostum deyek gülek. Üstümüzde nesli külek, üstümüzde nesli külek, en zarafa çirili kelek.
Biz mehriban aileyik, biz mehriban aileyik. Gelin dostum deyek gülen. Biz mehriban aileyik, biz mehriban aileyik. Gelin sadık deyek gülen. Var hukar mənim səsmi kəs sevgi səndə bək yaradı budur həvəs dünən görüşməliydiz nə oldu bəs gəlmədi o gəlmədi o mənim nələr çəkdiyimi bilmədi o ana gəlmədi o gəlmədi o mənim nələr çəkdiyimi bilmədi o ana bilmədi o gəlmədi o Bizim neler çektiğimi bilmedi ya Aa, Gelmedi ya, gelmedi ya Bizim neler çektiğimi bilmedi ya Anana hanımın verilişi özel olur Burada şehirler musiki gezel olur Bu ekspromt alındı bizde Toylarda aslında daha güzel olur Toy olsun bayram olsun Hayat firavan olsun Toy olsun bayram olsun Hayat firavan olsun Toy olsun bayram olsun Hayat firavan olsun Toy olsun bayram olsun Hayat firavan olsun